Salam əziz insanlar, hər vaxtınız xeyir olsun. Monsan Universal kanalında hər birinizi xoş gördüm. Ümidvaram ki, bu kanal sizə xitab edir və siz buradasınızsa, məni dinləyirsinizsə, siz də qəlbən danışmağı, qəlbən oxumağı öyrənmək istəyən insanlardansınız və sadəcə ağıl süzgəcindən yox, qəlbinizin və ruhunuzun sizə dediklərini də hiss eləməyə çalışan insanlarsınız. Öz fikirlərinizi, şərhlərinizi bildirməyi əlbəttə ki, olar. Bu nə aksent idi? Əlbəttə ki. Neysə. Və ilk videomuz biraz qısa olacaq. Növbəti videolarda inşallah daha geniş, ətraflı izah eləmək istədiyimiz mövzular var. Mövzular fərqlilik təşkil eləyəcək. Yəni, sırf bir mövzu üzərindən getməyəcəm. İlk açılışı məhz nə üçün dedim qəlblə danışanlar üçün bu kanal mövcuddur. Sadəcə ağılla, intellektualam, çox savadlıyam deyənlərə xitab olunmur. Fərqi yoxdur, böyük, kiçikdir, cavandır, oğlandır, qızdır, fərqi yoxdur. Baxın, əlbəttə ki, ağlımız çox önəmlidir, amma ağıl bir vasitədir. Bizim hissimiz, bizim yönləndirmələrimiz ruhumuz vasitəsilə olur. Hansı ki, o seçimlərimiz, iradəmizin bizi ötürdüyü yol vasitəsilə olur. Və biz bir insanı görəndə, ilk dəfə görəndə nə edirik? Yolda görəndə və s. neysə. Nə edirik? Oxumağa çalışırıq onu. Hələ ağzını açmamış onu oxumağa çalışırıq, düzdürmü? Amma mən burada deyirəm ki, insan oxumalıdır, amma nəyi? Öncə özünü, sonra başqalarını. Və özünü bilən adam başqalarını da bilir. Məndə mən varamsa, mən başqalarında özümü axtarmağa ehtiyacım qalmır artıq. Buna görə də ilk videomda oxu, yəni hansı ki bizim müqəddəs kitablarımızdan olan Qurani-Kərimin dediyi əmr ilk dəfə oxu deməkdir. Burada oxu demək sadəcə kitabı oxu mənasında demir. Burada oxu demək, ey insan, özünü oxu deməkdir. Özünü anla. Çünki mən bütün sirləri sənə əmanət etmişəm. Allah oxu deyərək əslində öz daxili aləminin qapılarını aç mənasında insana bir çağırış eləyir, səslənir. Mən indi burada Allah ifadəsi işlədirəm. İndi kim üçün daha rahatdır? Kainat, Rəbb, Tanrı. Amma mən Allah deyəcəm. Çox insan bunu istifadə eləməyi xoşlamır, bilmirəm nəyə görə. Amma Allah frekans dəyəri daha yüksək enerjiyə sahib sözdür. Və dilinizdən, milliyyətinizdən asılı olmayaraq bu çağırışdır. Və insan özünü, o anatomiyasını, öz ruhunu, səsini eşidəndə, anlayanda və oxuyanda artıq o qapı dediyimiz, belə deyək də, daxili aləmimizdəki yol açılır. Və bunun üçün də öncə insanın ruhu, aləmlərin ruhu, yəni sənin oyanmağına ehtiyac var. Sadəcə ağıl süzgəcindən hər şeyi keçirməyə ehtiyac yoxdur. Çünki ağıl limitlidir. Niyə görə ağıl limitlidir dedim? Gəlin kompüter kimi baxaq özümüzün bədənimizə. Ağlın bir limiti var, yaddaş ramı var da, yəni yeri var. Və bir müddətdən sonra bizə lazım olmayan şeylər avtomatik silinir də. Yəni istifadə eləmirsənsə, yaddan çıxır. Proqram elə bil çox yüklənir və sən məcbursan onu siləsən ki, yeni məlumatlar gəlsin, düzdürmü? Amma ruh isə hər şeyi əslində bilir. Bizim öyrənirik dediyimiz şeylər əslində öyrənmirik, xatırlayırıq. İnsanın ruhunu öyrənməyə yox, xatırlamağa ehtiyacı var. Bu hətta heç kimə nəyisə öyrətmir. Sadəcə ruhunun lazım olan məqamda, lazım olan yerdə nəyisə xatırlamağına kömək edir. Allahın bu dünyaya göndərdiyi elçilər də, hansı ki özümüzdən, öz içimizdən olan, yəni insan olan elçilər də hər zaman nə deyir? Deyir, mən xatırladıcıyam. Mən sadəcə xatırladıram sizə kim olduğunuzu. Mənim məqsədim, mən sizin əfəndinizəm, mən sizin, nə bilim, ilahınızam demək üçün gəlməyiblər bu adamlar.
Səslənməyiblər bu adamlar. Hətta bunu etməyə görəsən cürətmi etmisən deyə hətta bir Allah öz ilahi kitablarında da soruşur. Amma peyğəmbərlərin heç biri o sözü demir ki, Allahım, mən sadəcə bir vasitəçiyəm. Mənim əmrim, mənə göndərilən hökm sadəcə xatırlatmaqdır. Və o çox gözəl bir cümlə var. Allahı siz özünüzdə necə əks elətdirirsiniz? Siz necə özünüzü xatırladırsınız Allaha? Allahı özünüzdə necə bir surətdə yaratmısınız? İnsanlar da sizi elə görür. İndi deyə bilərsiniz ki, axı hər kəs bir-birini sevmir, bir-birinə xoşu gəlməyən insanlar var, düşmənlər var və s. və axır. Onda belə çıxır ki, biz özümüzü pismi təmsil edirik, ona görə də belə xeyr. Ona qalsa, peyğəmbərlərin düşmənləri var idi. Düzdürmü? Onda belə çıxır ki, yox, mənim əks tərəfimi mənə göstərir və s. yox. Birincisi, yəni, bura dünyadır. Burada hər kəs bir-birini sevsəydi, nə bilim, hər kəs belə şən, əyləncəli formada gəlsəydi, elə bura cənnət olardı. Çünki dünya bizim maddi təzahürümüzlə hər bir şeyi sınadığımız bir aləmdir. Və biz bunu uğurlu bir şəkildə də deyə bilərik, uğursuz, belə deyək, özümüzə aid olmayan yollarla gedib də əldə edə bilərik. Bax, özümüzə aid elədiyimiz yollar nədir? Öz ruh planından çıxırsan, onun bunun axışına qapılıb gedirsən. Sən elə bilirsən ki, hə, mən öz aləmimdə gəzirəm. Xeyr, sən öz aləmində gəzmirsən, öz ruh yolunda gəzmirsən. Bu çox dərin mövzudur. Bunu başqa videolarda inşallah analiz edərik, izah edərəm. Bu videom hələ ki bu qədər. Çox uzatmaq istəmirəm. Sadəcə mən də bir çağırış edirəm ki, fərqi yoxdur, nəyə dinləyirik, kimlərlə ünsiyyətdə oluruq, özümüz də ilk öncə ünsiyyətdə olmaq. İlk öncə read yourself professionally. Öncə özünü oxu, sonra başqalarını. İndi bilirsiniz ki, bunu da deyim, bitirim. Özünü oxumaq nədir? Özünü dinləmək. Özünü dinləsən, özünü oxusan, başqalarının yollarına getməyinə ehtiyac olmayacaq. Bu qədər. Özünüzə yaxşı baxın. Gələn videolarda görüşənə qədər.